Sağlamlığını qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Bələdçiniz mənəm Günel İbadova. Xəbərlərə Baku City Hospitalın nöroloq-androloqu Mirikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. 050-662-6992 nömrəsinə zəng edib, tamamilə ödənişsiz olaraq icbari tibbi sığorta xətti ilə böyrəklərinizdəki daşlardan qurtula bilərsiniz. Keçid edək xəbərlərimizə. Sabunçu tibb mərkəzində tamamilə yeni və müasir avadanlıqlarla təchiz olunmuş yeni şöbə açılıb və bununla bağlı bir çox səhiyyə rəsmiləri həmin açılışda iştirak ediblər. Sabunçu tibb mərkəzinin yeni şüa diaqnostika şöbəsinin açılışı baş tutub. Tədbirdə icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin idarə heyətinin sədri Zaur Əliyev, təbibin icraçı direktoru Vüqar Qurbanov, Sabunçu tibb mərkəzinin direktoru Nurəngiz Bəşirova və digər rəsmi şəxslər iştirak edib. Mərkəzdə həyata keçirilən yeniliklər, şüa diaqnostika şöbəsinin fəaliyyəti və yaradılan şəraitlə bağlı məlumat verən Nurəngiz Bəşirova bildirib ki, bu yeniliklər sayəsində göstərilən tibbi xidmətin keyfiyyəti yüksəldiləcək və vətəndaş məmnunluğu daha da artırılacaq. Yeni şöbə tibbi texnologiyanın ən müasir avadanlıqları ilə təchiz edilib. Amerika istehsalı olan kompüter tomoqrafiyası cihazı, Almaniya istehsalı maqnit rezonans tomoqrafiyası, Koreya istehsalı Doppler ultrasəs diaqnostika və ürəyin ultrasəs müayinəsi üçün ehokardioqrafiya aparatları stasionar ambulator şəkildə müraciət edəcək pasientlərin istifadəsinə verilib. Sabunçu tibb mərkəzi yeni şüa diaqnostika şöbəsinin açılışı ilə bağlı təbibin icraçı direktoru Vüqar Qurbanov danışıb. Bugün Sabunçu tibb mərkəzində artıq yenidən qurulmuş və yeni avadanlıqlarla təchiz olunmuş radioloji şöbəsi fəaliyyətə başlayır. Bilirsiniz ki, Sabunçu tibb mərkəzi Bakı şəhərinin ən çox vətəndaşımızın, ən çox pasiyenti müraciət elədiyi tibb müəssisələrindədir. Gündəlik müraciətlərin sayı 4000-dən ətrafında olur. Yəni, bu xəstəxanada biraz bir müddət əvvəl reanimasiya şöbəsinin yeni təmir olunmuş, yeni avadanlıqlarla təchiz olunmuş reanimasiya şöbəsinin təhvil verdiyi və həmin şöbədə artıq xəstələr müalicə alır. Bugündən artıq radioloji şöbəsi fəaliyyətə başlayacaq və çox qısa müddətdə də bu xəstəxanada da kliniki tibbi mərkəzdə olduğu kimi təcili yardım şöbəsi fəaliyyətə başlayacaq ki, orada artıq xəstələrin ilkin müayinəsi, çeşidlənməsi həyata keçiriləcək. Xəstəxana dediyim kimi Bakı şəhərində ən çox müraciət olunan və ən çox tibbi xidmət vətəndaşımıza təqdim edən tibb mərkəzlərindəndir. Məqsədimiz odur ki, Sabunçu tibb mərkəzini yeni statusda, yeni xidmətlərlə vətəndaşımıza tam şəkildə təminatı verəcək bir tibb mərkəzindən çevirir. Radioloji şöbəsi ilə bağlı onu bildirmək istəyirəm ki, bu şöbədə 1.5 Tesla MRT cihazı, 64 kəsikli KT cihazından və ehokardioqrafiya, ultrasəs müayinəsi, rəngə müayinəsi və digər müayinələrə həyata keçiriləcək bir şöbə qurulub və burada da məqsəd odur ki, gün ərzində bilirsiniz ki, bu dəqiqə ən çox ehtiyac olan tibbi xidmətlərdə maqnit rezonans tomoqrafiyası, kompüter tomoqrafiyası müayinələrinə daha çox ehtiyac olur və gündəlik kompüter tomoqrafiya üzrə minimum 50-60 24 saat işləyəcəyi üçün minimum 50-60 xəstəni, MRT üzrə də minimum 34 xəstəni gün ərzində müayinə eləməyə nəzərdə tutulur. Yeni şüa diaqnostika şöbəsində 4 həkim, 4 radioloji texnik olmaqla ümumilikdə 15 tibbi heyət xidmət göstərəcək. Həmçinin şöbədə 2 həkim otağı, arxiv otağı, gözləmə zalı və qeydiyyat bölməsi də yerləşir. Müasir dövrdə bu xəstəlikdən həlak olmaq əslində ağla sığmaz gəlir, amma təəssüflər olsun ki, rəsmi xəstəxana məlumatlarıdır. Birlikdə baxaq. Kəndin 3 sakini qarayara diaqnozu şübhəsi ilə nəzarətə götürülüb. Zaqatala rayonu Faldarlı kəndinin 3 sakini 7 iyun 2024-cü il tarixində qarayara diaqnozu şübhəsi ilə Bakı şəhəri kliniki tibbi mərkəzinə hospitalizasiya olunub. Xəstələrdən birində qarayara diaqnozu təsdiqlənib, tibbi protokol uyğun olaraq müalicəsi davam etdirilir. Digər 2 şəxsdən isə qarayara şübhəsi ilə laborator müayinə üçün nümunələr götürülüb və onlar xüsusi təhlükəli infeksiyalara nəzarət mərkəzinə göndərilib.
göndərilib. Artıq ərazi üzrə Gigiyena və Epidemiologiya Mərkəzi, Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyinin regional bölməsi, Zaqatala Heyvan Sağlamlığı və Baytarlıq Xidmətləri İdarəsi, rayon polis idarəsinin əməkdaşları tərəfindən Faldarlı kəndində müvafiq tədbirlər görülüb və bu xəstəliyin ocağı lokallaşdırılıb. Qeyd edək ki, qarayara xəstəliyi zoonoz infeksiyadır və insandan insana ötürülmür. Əldə etdiyimiz yeni məlumata görə laborator müayinələrinin nəticələrinə əsasən digər iki şəxsdə də qara yara xəstəliyi diaqnozu təsdiqlənib. Hazırda xəstələrin vəziyyəti qənaətbəxşdir və tibbi protokola uyğun olaraq müalicələri davam etdirilir. Dinamika müsbətdir. Bütün dünyanın diqqəti hazırda Rusiyadır. Səbəb isə iddia edirlər ki, hər insana uyğun olaraq peyvənd hazırlanacaq və bu peyvəndin sayəsində insan əsla xərçənglərdən əziyyət çəkməyəcək və yaxud da artıq xərçəng tutubsa tamamilə sağalacaq. Bu texnologiya nəyə əsaslanır və Rusiya 3-cü sınaqları da uğurla keçirdiyi vaksin həqiqətənmi bütün xərçəng növlərinə və bütün insanlara tamamilə yer kürəsini xərçəngdən xilas edəcək gücə sahibdir? Bu sualların cavabının hamısı növbəti sujetdə. Günlərdir səhiyyə gündəmi müxtəlif növ xərçənglərlə mübarizə aparıb, qalib gələcəyi iddia olunan peyvəndi müzakirə eləyir. Rusiyanın inqilabi xərçəng peyvəndinin sınaqlarının uğurla başa çatdığı ilə bağlı açıqlaması beynəlxalq tibb dünyasının çoxsaylı diskussiyalara səbəb olub. Dünya nəfəsini dərib bu peyvənd haqqında məlumatlara köklənib. Gamaleya mərkəzinin rəhbəri Rusiya Elmlər Akademiyasının akademiki Aleksandr Ginzburg bildirib ki, bu inqilabi vaksinin sınaq müddətində xərçəng əleyhinə fərdləşdirilmiş peyvəndlərin yaradılması üçün unikal texnologiya hazırlanıb. Dərmanın ilk sınağı süni şəkildə melanoma yerləşdirilmiş sıçanlar üzərində aparılıb. İki hissəyə ayrılan sıçanların bir qisminə inqilabi xərçəng peyvəndi vurulub. Heyvanların immun sistemi işə başlayanda 15-ci gündə elm adamları peyvənd olunmuş və peyvənd olunmamış sıçanlar arasında şiş ölçüsündə böyük fərq görüb. Peyvəndi alan gəmircilər sağdır. Peyvənd olunmayanlarda isə ölümləri 19-22-ci günlər arasında qeydə alınıb deyə Ginzburg əlavə edib. Həqiqətən də onkologiyanın bütün problemlərini sözün əsl mənasında həll etməyə imkan verən universal texnologiya yaratmışıq deyə professor öyünür. Alim qeyd edib ki, terapevtik vaksin COVID-19 üçün hazırlanan texnologiyası əsasında yaradılıb. Vaksin xərçəngi olan insanlarda tətbiq olunacaq. Maraqlısı da odur ki, peyvəndlər fərdi olacaq, yəni xəstənin spesifik xüsusiyyətləri nəzərə alınmaqla hazırlanacaq. Ginzburgun sözlərinə görə peyvənd xərçəng xəstələrinə əzələ daxili və birbaşa şişə yeridilməsi üsulu ilə vurulacaq. Daha sonra həb və ya damcı formalarında da hazırlanma ehtimalı var. Səhiyyə Nazirliyi çimərliklərlə bağlı rəsmi məlumat paylaşıb, baxaq görək, havalar isindikcə dənizə gedəndə çimərlikdən rahat istifadə edə biləcəyikmi? Səhiyyə Nazirliyinin Respublika Gigiyena və Epidemiologiya Mərkəzi tərəfindən Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Xəzər Kompleks Ekoloji Monitoring İdarəsi ilə birlikdə 2024-cü ilin yay mövsümünə hazırlıqla əlaqədar olaraq Bakı və Sumqayıt şəhərləri Respublikanın rayonları ərazisində yerləşən çimərliklərin sanitariya vəziyyətinin müayinəsi və dəniz suyunun keyfiyyət göstəricilərinin laboratoriya müayinələrinin nəticələrinə əsasən Bakı şəhərinin Buzovna, Zuqulba, Mərdəkan, Şubalan, Novxanı, Göradil, Nardaran, Bilgəh və Pirşağı çimərliklərində dəniz suyunun fiziki, kimyavi, bakterioloji göstəriciləri norma səviyyəsində olduğu aşkarlanıb. Həmçinin Səbail rayonunun Şıx, Qaradağ rayonunun Sahil, Suraxanı rayonunun Höfsan, Xəzər rayonunun Türkən, Sumqayıt şəhərinin çimərliklərinin sanitariya mühafizə zonalarında, eyni zamanda Respublikanın sahil zolağının şimal, cənub bölgəsində aparılan monitorinqlər zamanı həmin ərazilərdən götürülən dəniz suyu nümunələrinin laborator təhlillərinə əsasən dəniz suyunun tullantı çirkab suları ilə intensiv çirklənmə hallarının hələ də davam etdiyi və çimərliklərdə dəniz suyunun normativlərin tələblərinə cavab vermədiyi müəyyən edilib. 2024-cü ilin çimərlik mövsümündə dəniz suyunun əhalinin sağlamlığı üçün təhlükə yarada biləcəyini nəzərə alaraq, sanitariya-epidemioloji salamatlıq haqqında Azərbaycan Respublikası qanununa əsasən çirklənmiş çimərliklərdən istifadəni müvəqqəti olaraq tövsiyə olunmadığı barədə qərar qəbul edilib. Hazırda çimərliklərdə dəniz suyunun laborator təhqiqat üsullarından istifadə etməklə nəzarət tədbirləri davam etdirilir.
Azərbaycanlıların boyu getdikcə niyə qısalır və qısa boyların sayı niyə artmaqdadır? Sualların cavabını professor verib. Baxaq görək, səbəb nədir? Azərbaycanda qısa boyluların sayı artmaqda davam eləyir. Bunun səbəbi nədir və genofondumuzu necə xilas edək? Bu sualları professor Adil Qeybulla cavablandırıb. O qeyd edib ki, gənc nəsildə fiziki inkişafın əqli inkişafdan daha üstün olma halları, yəni akselerasiya ilə yanaşı, retardasiya da artmaqdadır. Bu zaman intellektual inkişaf fiziki inkişafı üstələyir. Yəni uşaqlar boy və bədən ölçülərinə görə yaşıdlarından geri qalır deyə Adil Qeybulla bildirib. Professor əsas səbəblər sırasında ətraf mühit faktorları, stres və qidalanmanın adını çəkib. Ancaq bu, əsas genetik aspektlərə bağlıdır. O deyib ki, Azərbaycanda qohum evliliklərinin olması, yeni nəslin valideynlərindən sağlam genləri mənimsəmə imkanlarını uzun müddətli məhdudlaşdırır. Ona görə də ölkəmizdə kifayət qədər genetik xəstəliklər var, deyə professor Qeybulla bildirib. Fərqli olduğunuz, fərqli düşündüyünüz, hətta fərqli geyindiyiniz üçün insanların aqressiyasına hansısa bir şəkildə məruz qalmışsınızsa, o zaman bu süjet məhz sizin üçündür. Ona görə ki, Baku City Hospitalın psixoloq-androloqu izah eləyir, nəyə görə fərqli insanlar böyük kütlədə əsəb hiss yaradır. Ekranda gördüyünüz fil isə öz digər həmcinslərindən fərqli olaraq rəsm çəkə bilir və buna görə də zooparkda digər heyvanlar tərəfindən kifayət qədər ağır zorakılığa məruz qalıb. Birlikdə izləyək. Taylandda Maitang Elephant Camp parkında bir çox insanlardan daha yaxşı şəkil çəkən 5 yaşlı Suda adlı filin istedadı öz dostları tərəfindən aqressiv qarşılanıb. Digər fillər Sudanı sıxışdırdığı, suya itələdiyi, zorakılığa məruz qoyduğu üçün zoopark sahibləri məcbur olub onu başqa qoruğa keçirib. Suda əvvəlcə kağız üzərində ştrixlər çəkib, daha sonra bacarığını mükəmməlləşdirib avtoportret, natura kimi mürəkkəb kompozisiyalar yaradıb. Əslində, insan cəmiyyətində də hadisə adətən bu cür cərəyan edir. Kütlə istedadlı olanı qəbul etmir, ona aqressiv davranır. Səbəb nədir? Bu sualı Baku City Hospitalın psixiatri Həlimə Qəmərinskaya cavablandırıb. Sosial psixologiyada Dunning-Kruger effekti bir anlamı var. Hipotezə ondan ibarətdir ki, hər hansı bir sahədə az səriştəli olan insanlar özlərini dərk etmədən, öz səriştələri, bilikləri, bacarıqların dərk etmədən yüksək səviyyədə olan səriştəli insanları qiymətsiz edir, çalışır onları təcrid etsin hər hansı bir işlərdən və hətta cəmiyyətdən və onlara hətta aqressiya ilə yanaşırlar. Sanki insanların hansı bacarıqları bu insanlarda qıcıq yaradır və bu müəyyən təbii ki, bir konfliktlərə gətirib çıxara bilir. Bu barədə təbii ki, yüksək səviyyədə səriştəli olan insanlar çalışır, hələ ki, onların bacarıqları və bilikləri yüksək səviyyədədir, bu cür toksik mühitdən təcrid olunsun. Həlimə xanım həmçinin bildirib ki, bu cür insanlar öz istedadına güvənməli, əsla kütləni dinləməməli, seçdiyi yoldan geri dönməməlidir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən oxuyun. Daha çox səhiyyə məlumatları üçün sağlamolun.az saytına daxil ola bilərsiniz. Xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.